Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi Vaqif Poeziya günləri artıq 2 gündür ki Şuşada davam edir. Qeyd etmək istəyirəm ki, ənənəyə sadiq qalaraq Vaqif Poeziya günləri məsələ Qazaxdan başladı. Şairin doğulub boya başa çatdığı Qazaxdan və Şuşada davam etdi. Və deyim ki, dünənləri çox zəngin bir proqram çərçivəsində Şuşada davam etdi Vaqif Poeziya günləri. Məhz elə məqbərədən başladı. Vaqif Poeziya günlərinin açılışı ilə məqbərədən başladı. Məqbərədən sonra Mehmandar Ağların malikanəsində iki böyük tədbir keçirdi. Onlardan biri Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibəti ilə nəşr olunan Ədəbi Ömrün kitabı oldu ki, və bundan əlavə də Vaqif yaradıcılığının poeziyasına elmi müstəvidə də nəzər salındı. Və deyim ki, tədbirlər çox oldu ki, və gecə saatlarına qədər davam elədi. Gecə saatlarında da çox maraqlı konsert proqramı ilə və muğam marafonu və gənc istedadların şeirləri ilə məhz bu Vaqif Poeziya günləri davam etdi. Bugün isə artıq Poeziya günlərinin sonuncu günüdür və bu da Şuşada davam edir. Qeyd edim ki, elə indi eşitdiyiniz və gördüyünüz kimi Vaqif Poeziya günlərinin ikinci günü Qarabağ vətənimdir poeziya saatı ilə başlayır və bu poeziya saatinin da rəsmi hissəsi artıq başlayır. Rəsmi hissə də məhz mükafatlandırma ilə başladı. Bir məqamı qeyd etmək istəyirəm ki, bu poeziya günlərinin rəsmi hissəsində məhz Türk xalqlarının, Özbekistandan olan, Qırğızistandan olan, Türkiyədən olan şairlərin də iştirakı oldu və onların da mükafatlanması oldu. Ömər Kiçik Mehmetoğlu mükafatlandırıldı və Bəxtiyar Vahabzadə mükafatına da layiq görüldü və indi isə artıq rəsmi ismə bitib, artıq şeirlər səslənir yavaş-yavaş və müxtəlif şairlərin ifasında şeirlər işləyəcəksiniz. Və qeyd edim ki, bugün proqramı da oldu, dünənki kimi olduğu kimi, dünən olduğu kimi zəngindi. Bugünün proqramında isə davamlı olaraq vətənpərvərlik mövzusunda gənc şairlərin müzakirə paneli olacaq və burada məhz Azərbaycan ədəbiyyatında vətənpərvərlik mövzusunda olan müzakirələr gedəcək, söhbətlər aparılacaq. Sonra isə bu panel müzakirədən sonra isə Vaqif Saati adlı, Vaqif Dünyası adlı daha doğrusu bir poetik musiqili tamaşa olacaq və bu tamaşada da Vaqif yanaşı bir çox Azərbaycan klassiklərinin obrazları canlandıracaq və o məşhur Molla Pənah Vaqif ilə Molla Vəli Vidadinin də dialoqu bu tamaşada canlandırılacaq. Hələ ki bizdən bu qədər, Poeziya günləri haqqında söz sizdədir.